Təcavüzünə cavab olaraq işğal altında olan torpaqlarımızın azad edilməsi uğrunda Azərbaycan Silahlı Qüvvələri Ali Baş Komandanın rəhbərliyi ilə vətən müharibəsinə başladı. Ali Baş Komandan Prezident İlham Əliyevin sərəncamı ilə ölkədə qismən səfərbərlik elan olundu. Ehtiyatlı olan hərbi qulluqçular, o cümlədən könüllü olaraq ordu sıralarına yazılmış gənclər döyüşlərə atıldılar.
لشهد يزبغت لها ألا تدرك لك كبرا ألا يرد السابق النهار فاسم الله فلك və siz bunları əzbərləməmişsiniz. Bu tarix mən yaşamaq qorxuluq. Bunlar bizim gözəl anımız tarix yazan qorxular. Bizə biraz qorxuluq. Biraz qorxuluqlara sahib çıxan. Onların da var. Thank you.
qabağında gəlsin, dənə-dənə qoyduraq. Güzel.
birimiz qalib Azərbaycan xalqının nümayəndəsi olaraq ordumuzun düşmən üzərində parlaq qələbəsi ilə gurur duyur və iftixar hissi keçirir.